dövlət başçısı və xanımı xalqımızın ümummilli lideri Heydər Əliyevin abidəsini ziyarət etdilər. İsmaili rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov rayonda görülən abadlıq quruculuq işləri barədə dövlət başçısına və birinci xanıma məlumat verdi. Qeyd edək ki, bu il İsmaili şəhərinin Babək küçəsində ideya və üslub baxımından fərqli abadlıq işlərinə start verilib. Şəhərin Heydər Əliyev parkına aparan uzunluğu 400 metrə yaxın küçədəki abadlıq işləri rayonun gənc rəssamlarının birgə ideyaları əsasında həyata keçirilib. İlkin olaraq küçədə yerləşən həyətyanı sahələrin hasarları müəyyən hündürlüyə çatdırılıb. Divar üzlükləri təmir olunub. Hasar damlarına keramik rəngli dəmir örtük vurulub. Ümumi görünüşə rəng qatmaq üçün darvazalar əlvan rənglərlə boyanıb. Divarların fasadında dekorativ pəncərələr, skamyalar və gül dibçəkləri yerləşdirilib. Yol boyu divarlar küçə rəssamlıq sənət nümunələri ilə bəzədilib. Xüsusi memarlıq görünüşünü özündə ehtiva edən abadlıq işləri istər rayon sakinlərinin, eyni zamanda İsmailiyyə gələn qonaqların marağına səbəb olur. Qeyd edək ki, Azərbaycanda BioSmart avtobus dayanacağı ilk dəfə İsmailiyyədə ötən il quraşdırılıb. Onun əsas üstünlüyü pulsuz Wi-Fi, təhlükəsizlik kamerası, dezinfeksiya duşu, mini barı, zaryatka portu, USB girişinin olmasıdır. Dayanacaq günəş enerjisi ilə işləyir və 8 oturacağı var. Bu il daha bir dayanacaq quraşdırılıb. Onu digərindən fərqləndirən cəhət sensor qapılarının və kondisionerinin olmasıdır. Onu da deyək ki, şəhərdə aparılan abadlıq quruculuq işləri Heydər Əliyev parkını da əhatə edib. Parkda attraksiyonlar, yeni trenajorlar quraşdırılıb. Bununla yanaşı, yenidən qurma işləri çərçivəsində parkda yeni bəzək gül kolları və ağaclar əkilib. Oturacaqlar yenilənib, işıq sistemi dəyişdirilib. Bu il şəhərin bir neçə küçəsinin asfaltlanması başa çatdırılıb. İsmailiyyə səfəri çərçivəsində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Lahıc qəsəbəsində oldular. Salam əleyküm, salam, hoş gördük. Sağ olun, çox sağ olun. Sağ olun. Necəsiniz? Görürüz, hizmət və yetkələcəyim üçün başımızı o yerədir. Bütün məhalədə Allah sizdən razı olsun. Bütün xalqların arasında bizi bu cəhd mərtəbəyə alabilir. Çox sağ olun. Əsgərlərimiz bu nə qədər şücaət edə şəhətlərimizin dağılasam da sizin o informasiya gəlsin elə bir gəlin belə bizim qələbəni yar və yarısın elə bir. O sizə Mehriban xanıma böyük böyük məhdudiyyətləri arzu edirik, can sağ olasın. Çox sağ olun. Sizin bu rəqlərdə keçənə döyüşlər gedirdi. Bəli. Sizin o düşmən bu xibirləri bilirsiniz, dursuz olsun, doyun. Məhdudiyyətlər qalır. Cənab-ı Heydər Əliyevin Akademiyası müdəmiş olur. Çox sağ olun, çox sağ olun. İşlər necədir sizin kəndi? Yaxşıdır. Sağ olun. Cənab Prezident, xoş gəlmişsiniz. Həmişə siz gələrsiniz. Sağ olun. Sizdən də siz bilmirik. Bu çəhli otulardır. Bu lahıç çəhli otusudur. Bu 33 otun qarşılığından. Bu limon yiyənən çəhli otudur. Bu ramaşqadır. Bu gül xətini bu öz sürən qəlmanıdır. O da lahıç əvəlsin. Hamısını bu dağlardan yedir. Bəli, bəli, cənab Prezident. Sağ olun, hoş geldiniz. Necəsiniz? Sağ olun, siz necəsiniz? Sizin sayənizdə biz çox yaxşı yaşayırıq. Çox sevinirik ki, siz torpaqlarımızı almışsınız. Sizin sayənizdə yuxarıda Allah, aşağıda siz. Çox sağ olun. Sizi çox sevirik, həmişə. Sağ olun, çox sağ olun. Bu da Paskal Kəlarısından çox güzel. Allah sağ olun, çox sağ olun. Paskalda da işler gelir bilirsiniz. Bəli, bəli. Təzə yol açılır. Bəli, bəli. Biz sizinlə fəxr edirik.
Baxqal da lağı çıxıyor. Hə, inşallah. Turistlə dolu. İnşallah. İnşallah. Yollar çox gözəl, turistlərimiz bol olur. Biz Şamaxı yolundan da gələn çox. Şamaxı hər təzə yol gəlir. Turistlər var. Turistlər çox olur. Altı bazarlar çox olur. Hani belə ara günlər olur. Çox sağ olun. Qarabağı almağı bizi çox sevindirdi. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Allah korusun sizi. Sağ olun. Sağ olun. Salam, sizi qarşıdan gələn tələbəmizin il dönümü münasibətilə təbrik edir bütün Azərbaycan xalqını, özümüzü də təbrik edirik. Sizə layiqə göstərdiyiniz görüş diqqətə görə böyük minnət bildiririk. Sağ ol, lağıcaq sizi dəfələrlə. Bəli, bəli, çox sağ olun. Məscidin, yenidən məktəbin açılması. Gözəl yolumuzun çəkilməsi ilə. Bəli, bəli. Allah köməyiniz olsun. Allah amanında olun həmişə. Çox sağ ol. Çox sağ ol. Olun. Sağ ol. Salam eləşim. Fəxr edirik sizinlə. Sağ olun. Sağ olun. Sağ cəmat, hamısı fəxr edir. Çox sağ olun. Allah razı olsun. Sağ olun. Salam. Salam, xoş gəlmişsiniz.